18 min nəfərin özünü məşğulluq proqramına cəlb olunması nəzərdə tutulur. Prezident administrasiyasının sənədlərlə və vətəndaşların müraciətləri ilə iş şöbəsinə müdiri Süleyman İsmayılov 2018-ci ildə ölkə vətəndaşlarını düşündürən məsələlərin, onların problemlərinin həlli, bu işə göstərilən diqqət və tələbkarlıqla bağlı məqalədə bu barədə məlumat verib. 2018-ci ildə özünü məşğulluq proqramına cəlb olunmuş ailələrdən 7267-si biznes planlarını uğurla müdafiə edib. Bu, 2017-ci ilə müqayisədə 6,5 dəfə çoxdur. Bütövlükdə 5000-dən çox ailə aktivlərlə təmin olunub.